Herkese salam. İkinci bir istirahat vlogumdan herkese salamlayıram. Çünkü kızlarla birleşip Quba'ya gedirik. Bugün ayın 11'idir. Bugün benim yeni il çekilişim var. Hazırlanmışam. İstedim ki vlogu buradan başladım yenə də. Çünkü kesin dəfə hədsiz çok beğenilmişdi. Hədsiz çok maraqlı olmuşdu. Düşündüm ki Quba'ya getdiyimde ben bunu yeniden vloglaya bilərəm. Bu arada indiki makyajım necədir, beğendiniz? Dedim həmişə zaten eyni tərzi makyaj edirəm. Yeni il çekilişinde de bir fərqliliği olsun. Qırmızı pomada vurdum. Ümid edirəm beğenirsiniz. Belə, indi gedirəm Narıncı stüdyoya. Narıncı stüdyoda çekiliş eləyəcək. Özümüz telefonla çekəcək. Rəhilə ilə gedirik. Sabah da səhər tezdən gedirik Qubaya. O kadar güzel bir yere gedirik ki. Yəni paylaşmaq üçün səbirsiz istəyirəm. Ümid edirəm kesin dəfə kimi çox əylənərik. Çox maraqlı keçər. Belə. İndi isə gedirəm çekilişə. Oradan da birinci kadr sizin üçün çəkərəm. Baxarsınız. Geldi çekilişe Rehin'le birlikte. İnşallah görsen Rehin. Yeri taksi sef vurmuştu. Biz de geldik. O kadar yok kat ettik. Benim oldu çünkü biraz yerittim günlerde. Ben de sen yerittim aşkım. Çattık stüdyoya. Biz artık stüdyodayız. Bak çekilişi Rehin'le orada çekir. Rehin salam hele YouTube'a. Hollo. Buradan çıkıp bu arada Sabine adına gideceğim. Yani vaxtımız da çok kısıtlıdır. Ümid edelim, geçenki şeyler alındırabiliriz. Yani size biraz stüdyonu gezdirim. Yolka çok geçendir. Buranın dekoru, dizaynı da şey aladı. Çekilişimiz bitti. İndi ise gedirik ad günüye Sabine'in. Kızlar da burada. Ama taksi şoförü hala yoktu. Bir ox atan bir Happy birthday. Deməli ad günüdən çıxdıq. İndi gəlmişik marketə. Bəli, sabah Qubaya yola gedirik, düşürük. Geçen bir alışveriş yapacağız. Nilay bacımız da bizə annelik yapacaq, yemək yapacaq, Rəhilə də yapacaq. Bəli, biz də yeyəcəyik hazır yeməkləri. Mən. Super feta. Bu? Kaçıqamız da hazır. Bugün Nayla öğlen yemeği. Mən öğlen yemeğim. Mən də bazarlığı getirirəm. Nə olsun ki, pişirə bilmirəm. Nə olsun ki, 21 yaşım var. Həyzə girmişim zaten, öyrənərəm. Nə? Mama aldığına geç. Dayan, dolma. Bunlardan biridir. Elimdekilere bakın arkadaşlar. Pazarlık elədik. Mən götürürüm. Elim niye böyle çolaşım saxlamışam? Pazarlık elədik. Gəldi ve indi eynimi değişeceğim. Yerime girəcəm, yatacağım. Ama ondan önce ise sabaha vəşlərimi yığacağım. Ne giyineceğim, ne şekiller çektirəcəm, ne videolar çektirəcəm. Heç bir fikrim yoxdur. Çünkü son anda oldu deyə. Ağlıma geldi deyə. Öyle yorğunum. Gedim üzümü silim. Geceniz xeyir, sabah görüşürük. Herkese salam, sabahınız xeyir. Hazırlanmışam. Rehlen indi gözlüyorum. Gelsin. Gedek. Yola çıkacak saat 9'da. 20 yanvarda olmalıyıq. Oradan gedecek rayona. Quba'da 3 saatlik yoldu deyə bilirəm. Neyse, mən hələ ayılmamışım. Gecə saat 3'də yatmışım. 4 işlemiş falan. Niyəsini hiç sormayın deyəcəkdim ama sonra da bilərsiniz. Sorduz da yəqin ki. Galeriyamı boşaldırdım. Yerim çok pis dolub. Niye bilmirəm. Ne kadar şey silmişim. Belki de 4 kaydan çektiğim için. Niye olacak yok. Ona göre gözlerim çok pis yorgundu. Biraz gözlerime baxa. Şimdi yedim yolda. Canım anam, ana kim ana?
Durdu mene kemeyle ki taşıyım. Sen düşün. Çok ağırdı. Yemekler mende de pazarlık eləmiş bir günə. Bir de mənim paltarlarım. Taksi geldim de gelirik. Şokdayım. Bakıda hava ne gözəldi. Hə, o sırada Quba'da güneş çıxdığını öyrənən biz. Her şey düşür. Dengesler boydan, elinden boydan. Miloya. Hele bir günlük gedirik bizi. Bu da Rehi. Sen Allah'ım. Akıcı gel çatabildi. 20 yamara indi. Çapışı da bizden de artık. Takım birleşti. Bu şekilde yol getirdik. 2 saat yolumuz var rayona. Hava bu arada bugün Bakı'da dehşet. Bir de rayonda da geçen olur. Sevgilere kapadım. Ben seninle o günü. Yıl gibi yaşadım. Son arzum nedir diye. Gelip de bana son sabah. Gönlümde Rehi, merhaba. Faiz qar yağacaqdı yəni axşam hava belədirsə. Yaxşısı da ola. Qar maşın üstündə. Hədsiz gözəldir yəni. Fişlərimiz. Yəni ən ağırı bu dəqiqə mənəm ha. Və evimizə gəldik. Yəni sizə bütün hər yeri gəzdirmək üçün aşırı dərəcədə səbirsizlənirəm. Gəldim də oturmuşum restoranda, yəni donumu soyuyorum mən həqiqətən. Burnumdan da hiss olur yəqin çünki. Ha, bunu yəni o qədər gözəldir ki, həqiqətən çox bəyəndik. Evin içi, nə bilim, ətraf, hətta axşama da qar yağacağı deyildi. Ümid edirəm ki, yağacaq, qəşəng olacaq. Belə, saat neçədir? 2 işləyib səbir saat. Saat neçədir? 2-nin yarısı. 2-nin yarısı, elə bizdə 10-15 dəqiqə olar çatdı. Biraz özümüzə gələk yemək yiyək, sonra başlayacaq çəkilişlərə, istirahətimizə. Belə. Bir paylaşacağım bunu yine sək. Mən heç peynir əsibə doğur. Ey Allah. Gəlisin yarın gecəliyim. Yaxşı, səviyyə. Yetilər bastılar. Özlərini gəldilər. Arkadaşlar, indi göstereyim bunlar hamısı tam bassınlar ki gene hazırlayacak. Çekil. Birazdan bu halkı mesela davet edelim. Gene bakalım. Olmasa da oraya gider. Çıktık restorandan, indi gidelim evimize. Hava şeraiti. Uy, çok geçeyim diye. Ben göstereyim size. Akşam ucuz olur. Ne geçeyim. Burada da yeləncək var. Burada da səvidir. Şey, burada şəkillər videolar çəkdirəcək. Ay, çox qəşəng. Gəldi otaqdayıq. Bu arada bura yataq otağıdır hal-hazırda. Yəni bir otaq var və üstdə də bir otaq var. Daha doğrusu bir yataq var. Belə. Yəni çox qəşəngdir yəni. Gözləyirsə digər tərəfi də göstərim. Baxın, manzaramız belə. Çox gözəldir həqiqətən. Instagram hesabı Sridaydı. Mən burada qeyd edəcəm, baxarsınız. Gözəldir, bəyəndik. Qiymətlərlə bağlı zaten səhifədə yəni özlərinə yaza bilərsiniz və yaxud baxa bilərsiniz. Orada məlumatlar qeyd olunur. Şərtlərimizi geyindik. Hanı? Pijamalarıma baxın. Pijamalarına baxın. Göstərim sizə buranı.
Güngülvari makyaj eləyəcək. Makyaj eləyəcək, sonra da şəkil çəkdirəcək. Yağış yağmağa artıq başlayıb. Heç də görmürəm. Arxada da mən tuş çəkdim. Bir qızdan ya tuş çəkəndə dodaqlarımı böyürürlər. İstəmsiz olur. Giyindik, çıxdıq. Şəkil çəkdirəm. Bu gilər giyinildi. İndi şəkil çəkdirir evin ətrafında. Çox gözəldir bura. Baxın. Baxın, tam göstərdim. Necə dumanlı hava. Donuruq alasın. Amma kişi şəkillər çəkdirəcək. Belə qızlarla buradayıq. Qızlar, salam eləyin vloguma. Hello. Salam. Nəslimə salam. Biz ikimiz bir qrup olduq. Səbi ilə də Nilayev ikisi bir oldu. Biz birimizin dilindən anlayırıq. Əllərimizi göstərək dərə. Oğlu, rəng dəyişdirmişik. Neyse, belə kişi şəkillər videoları çəkdirdik. Tamam, gəlsin. İndi gedirik. Burada şəkil çəkdirəcəyik. Şəkil çəkdirəcəyik. Bir şəkil işimizi bu həqiqətlə bitirdik. Mənim bu düşmüşdür. Allah qıbı təkəli bu modumu yerinə gətirdi. Hər hansı modun yerinə gəlsin. Modun yerinə gəlsin. Çəkdirdi, indi axır ki gedirik. İlk yeməyimizi yeməyə gedirik. Gözüm qırıldı, nazar oradan çıxdı. Məzər nə idi? Dedim, itirmişdim. Oha. Həh, gəldi, girdi evə. Arkadaşlar, indi yemək yiyəcək. Otlarımızı çıxardıq. Hava dəhşət soyuqdu. Evə girəndə hiss elədim. Məncə də ujə. Getdi də. Hə, ujə 1 saata pişər də. 6-dır. Ayaqlarıma bax. Donduq. Bəyəndiniz şəkillərimizi hamınız? Da! Da! Konnichiwa! Yavaş ol, qırma çaşqanı. Mən elə bəcəriksiz deyiləm ki. İlahi nə gözəl yaratdı səni. Məhəbbət xəstəsi eylədi məni. Özün öz əlinlə götür qələmi. Qeyd elə, sevirəm səni. Oy, səlişdən! Buranın mənzərəsi axşam belədir. Qar yaxsa tam olacaq. Niloş, gəl. Deməli, burada gördüyünüz restorana hal-hazırda gedirik. Çünki buranın bu evlərdə yəni mətbəx olmur. Saz var, orada nə isə hazır edə bilərsiniz. Biz də hazırına get, free, nə bilim, səs qıza da almışdıq. Onları indi hazırlamağa düşürük ki, orada bişirsinlər, biz də yeyək. Və mən əlbəttə ki, Niloyaya kömək eləməmişəm. Çünki mən video çəkirdim. Amma məndən xahiş eləməyə hiç eləsə, mən əlbəttə ki, ona canının başına kömək eləyərəm. Nəsə. Az bu ağırlıq çöktü, mənə bir tərəfə. Belə yeyək. Həqiqətən çox qəşəngdi. Çox sağ olun. Bizim bacarıqlı qızımız. Yeməyimiz də indi gələcək. Qəşəyi yiyəcək. İstilənəcək. Sonra da keçəcək otağımıza. Elə-elə üşüyür də dostlar. Bu da pastiyani. Pastiyani. Trend yol bilgiləri verir. Mən də pastayanı çəkirəm. Məyləyimiz də gəldi. İndi isə yemək vaxtı. Düşdü. Bacı düşdü. Yedik, içdik, indi isə gedik evimizə, əhlimdə, kolamız da yanımızda. Neyse, belə evimizə qalxırıq. Biz qərar verdik, burada qalacaq ömürlük. Samalarımızda bir yolu yandı. Onun yandı. Əsas ürəyimiz ya. İndi makyajımızı siləcəyik, sonra söhbət edib yatacaq. Göstərək, mən pijamamı baxın. Mən götürməmişəm. Mən də o göstərəm. Yani 30 yaşında karılar burada çocuk gibi sesler çıkarıyor ya. Benim burada. En küçük.
küçük. Küçük yapmak değil. Bəs fantazi yeridir bura. Sabinin bu günləri baxı məhsulları ilə. Gözəlləşəcək. Göstərim. Bak. İçində bəzi şeylər var. Onları sən görürsən. Hə, hepsi şey bildim. Gördüm artıq. Şəxsiyyət təsdiqəm. Aynen. La Roche-Posay'in nəmləndiricisi. Maybelline New York. Floor Mom. Nə qədər bəsdir? Sifətinə. Yadındadır, keçən dəfə də bunu vermişdim, demişdir, nə qəşəkdir. Hə, nə qəşəkdir. Gecəniz xeyirə, dostlar. Biz, çünki bundan sonra artıq çəkməyəcəm, çünki biz artıq başlayırıq. Qeybətə. Bəli, bəli. Az. Bəli, bəli. Hə, bəli, bəli, dostlar. Görə bundan sonra səni çəkərməyəcəm. Öpürəm sizi, gecəniz xeyirə qalsın, sabahları görüşərik. Bye bye. Nərə qalacam mən? Əlinizə çək. Ama daha normal, mən tuturum bunu. Bir dənə sizi təvəliyim. Bir dənə videom gedir. Gəcəyə səbi videosu gedir, 2 saniyəli çəkir, göz söhbət edirik də. Ay Allah! Buramda da gəlmişdik, buramda durardım daha. Hə, oradan qoyum, sayədəyə oradır. Bir yemeği bana izonlar. Çok. Biraz beni görür. 3, 2, 1 yanı çek. 3, 2, 1 yanı 3, 2, 1. Koymadı paylaşım. Ocak kalamışım ben. Neyse. Oyandık. İnşallah sabahımız da biz oynamışız. İşlerimizi yine fırçalayacağız. Tamam. İş reklamı. Bir daha sabahınız xeyir. Hələ ki keyimiz açılmayıb tam olaraq. Biraz da səhər yeməyi yiyəcək, ondan sonra aydınlanacaq. Bu arada dünənləri bizə demişdilər ki, sabaha qar yağma ehtimalı var. Saat 10-dur. Hələ də yağmayıb və bir damcı belə bir şey yoxdur da. Bir iki ümiddənə. Yağış belə yoxdur yəni. Qalmışıq belə. Yəqin ki biz Bakıya çatacağıq, onda Qubaya qar yağacaq deyə düşünürük açıqcası. Yəni, görsəm, həqiqətən storylərində qar yağır, çox üzülərəm də. Çünki biz 12-si Qubaya qar yağacaq görmüşdük. Amma təəssüf ki, yağmadı. Bizim də hisslərimizdən oynanıldı. Ona görə üzgünük. Amma olsun, qəşəng zaman keçirdi, qəşəng şəkillər çəkdirdi. Belə, bura qar yağanda mütləq gələ bilərsiniz də. 3day Instagram hesabı budur, baxa bilərsiniz. Çox qəşəngdir. Çox rahatdır, həqiqətən. Yanında, məsələn, restoran da düz dibindədir evin. 2 dəqiqəli yolda düşürsünüz. Gedirsiniz, orada rahatcana yeyirsiniz. Belə. Sizə zaten mənzərəni göstərmişdim. Bu günlərdə neynəsəm göstərəcəm. Bugün burada son günümüzdür qızlarla. Neynəsə bölüşəcəm. Düşünürük ki, səhər yeməyimizi restoranda yox, burada yiyək. Amma 4 nəfər qız sığışarıq mı, onu sorğuluyuruq bayaqdan. Ama ben yedirəm səskaları qızartdırırım. Ver Nilay səskaları. Mükəmməl kənd kombinimi də geyindim hazıram. Of, niyə qar yağmadı ya? Of. Ama hava qəşəkdir ya, prosta qar yoxdur. Hava çox qəşəkdir. Titili dəlidir bu qız. Of, ben deyirdim ki burada eləyərik. Hamımız belə istirdik ki səhər yeməyini burada eləyək. Səbiyyə bax. Daha mütləq. Bıçaq, taxta. Tamam, bıçaq, taxta gətirsin. Vilka qarşıb. Vilka qarşıb. Deyəcəm ki, sən yeməkləri şey gətirin. Ləvazim otdur. Hə, yaxşı. Deyəcək nə lazımdır? Onları belə bezdirmək belə ləzzət eləyir. Kötü gibi ben. Mən yolluyurlar. Niyə mən? Kurgun ən balıcası yəndiyim, ən loxlamalısın, belə pişirmasın. Neysə, bu muzvidində pişirəm restorana. Otağın halını boş verir, hələ toparlanmış halıdır. Orada səhər yeməyi hazırlanır. Mən də burada gözləyirəm. Səbinlə biz burada bekləyirik. Səhər yeməyimizi eləyəcəyik. Sonra burada bir yerləncək var. Amma atraksiyon kimi. Deyən, belə buraxırsam, gedir, gəlir. Aslında biraz qorxuram, çünki qorxuram, amma deneyəcəyim və qəşək bir videoya çəkəcəm. İnşallah qəşək olar. Bundan istəyirəm çəkin belə.
Karadeniz. Mənim ağlım ancaq Karadeniz şeyində də var. Bu belə o tərz videolar var. Amma kombinim uymur. Cin şalvarla aram çox təəssüflər olsun. Vadalaska və yaylıqla qurtarmağa çalışacağım. Belə. Umarım qəşəng alınır. Bir biz düz çəkərsiz, bir biz yana ki YouTube'a da qoyum. Storiyədə. Bugün daha fərqli görsənə bura fikir verin. Aşırı gözəldir. Aylıqıma büründüm, indi səhər yeməyimizi yiyəcəyik burada. Hər şey əla getdi, əla keçdi, mükəmməl idi hər şey, həqiqətən. Orada bir dənə şəkil çəkdi, bəyə gözümü yer görürdü. Bakın. Burada. İçində. Bir də biz bu yeləncəkdən yeləncək, o şeydə orada belə buraxacaqlar, düşəcək, çuf, çuf, çuf. Çəkəcəm, baxarsınız, indi yeməyimizi yeməyə gedirik. Oy, nə qəşək. Necə sən günlər? Donuram, amma pomidor yumurta içimizi qızışdıracaq. O da soyubmuşam, milyonlar şəkil çəkməkdə. Çox qəşək, səhər yeməyi hazırlamışıq. Nilaya sayəsində. İnşallah. Nə muradın varsa? Həmişə bir yerdə. Mənzərəmizə baxın. Çox qəşək. Yeməyi yedik, girirəm içəri, soyuq uşaqlar. Amma o qədər gözəl idi, həqiqətən o qədər xoş rəftar, mehriban, gülərüz bir ekip var ki burada. Yəni bizə bütün qarşılıqsız hər şeyi kömək etdiyiniz üçün buradan bir daha təşəkkür eləmək istəyirəm. Həqiqətən çıxardım. Var olun, həqiqətən 3-day resort ekibi. Hazırlandıq, indi çıxacaq buradan. Biraz deyəsən soyuq dəydi bərə. Ama beni öldürecek. Böyle makyaj elədi. Sabine makyaj videosu çektiğim birlikte onunla paylaşacağım. Necə olmuşam? Göşen gəlin. Siz yanına bakın. Şu. Gettin. Necə hissi orada olmaq? Ben her zaman zirvedeyim. Sabi sen düşürsün. Sabi. Ben demirden tutmalı ya. Hamısı dəmirdi. Bırak geçsin. Yavaş bırakın. Bismillahirrahmanirrahim. Ay sürüşürüm. Ne güzeldi. Yaxşı yaxşı qorxma. Sakitən. Bismillahirrahmanirrahim. Çıxdıq. Təkcidən şükür Allah. Hər şey çox əla keçdi həqiqətən. İndi də gedirik macəraya qızlarla. Orada gedək dəyəqə şəkilə çəkdirək. Sonra da Bakıya Allah qoysa sağ salamat gedək çatdıq. Yox, yaxındır. Belə. Dayı biz aparır indi. Düşdük. Gəldi. Burada göl var. Allah, sen ne güzel yerler yaratmışsın ya Rabbim. Ne güzel dünyamız var bizim ya Rabbim. Derengi yaklaşım, arkan gösterim bakın. Yorgun ama bu arada başım ağrıyor çok. Bu ne der? Ben kör gözümle o kadar güzelliği görürüm. Yağış yağır ha. Yaşı görsene. Tamam. Gide yaşa. Burada da şəkillər çəkək. Nə gözəl. Hamımız kadrajdayıq. Uy, uy, uy. Getdik. Gedirik. Qalbimdə qırılmadı yerimi bıraktın. Yaptığıyla söylediği nedense farklı. Bırakın kazandı zannetsin zavallı. İnşallah beğendiniz. Müdellem hoşunuza gelen, maraklı gelen, sıkıcı gelmez en esası. Hepinizi.